YouTube TV YouTube kanalı təqdim edir. Mədəniyyət xəbərləri rubrikası efirdədir. Layihə rəhbəri və müəllif, jurnalist, şair Yunis Qaraxanlı. Salam, dəyərli izləyicilər. Xəbər verdiyimiz kimi, dekabr 24-də Şirvan Mədəniyyət Mərkəzində Kamilə Əliyevanın təşkilatçılığı ilə Dünya Azərbaycanlılarının Həmrəlik Günü və Yeni İl münasibəti ilə tədbir keçirilmişdir. Tədbirdə Şirvan Mədəniyyət Mərkəzinin və Seyid Əzim Şirvani adına mərkəzləşdirilmiş kitabxana sisteminin əməkdaşları, Şirvan 7-lik musiqi məktəbinin müəllimləri və xanəndələr sinifinin şagirdləri, Şirvan şəhərində yerləşən Mərhəmət evinin tərbiyəçi müəllimləri və balaca sakinləri, digər təşkilatların nümayəndələri iştirak etmişlər. Tədbirdə mərkəzləşdirilmiş kitabxana sisteminin əməkdaşı İlhamə İmanova çıxış edərək Şirvanın görkəmli şairəsi, Azərbaycan Türk Xalqları Qardaşlığı İctimai Birliyinin üzvü, Şıq qəzetinin və Sədə TV-nin xüsusi müxbiri, şairə publisist Həmidə Fazil qızının yeni çapdan çıxmış Ruhun Günəşi Sönməz adlı kitab haqqında məlumat verdi. Tədbirdə çıxış edən müəllif, şairə publisist Həmidə Fazil qızı, tədbirin təşkilatçısı Kamilə Əliyevaya, kitabxana sisteminin əməkdaşı İlhamə İmanovaya, mədəniyyətçisi Esmira Bəşirovaya və tədbir iştirakçılarına öz dərin təşəkkürünü bildirdi. Səda Üstəgil Adımla Media Şirkətinin xüsusi müxbiri. Ən başlıcası isə sizin, demək olar ki, hər birinizin doğması, hər birinizin yaxını olan Şirvanlı Həmidə Fazilqızı. Sağ olun. Günün sonunda xatirə şəkilləri çəkdirilmişdir. Dəyərli izləyicilər, Mədəniyyət Xəbərləri rubrikasında gələn görüşlərədək. Sağ olun.